Salam. Dünya siyasəti də gücə tabeyimiş. Bir neçə il bundan qabaq əgər mənə söyləsəydilər ki, UNESCO Ermənistan ərazilərində Azərbaycanın tarixi abidələri ilə bağlı təftiş işləri aparacaq. Heç zaman buna inanmazdım. İndi isə buna Ermənlər inanmır. Qo' inanmasınlar. Bütün dünyada mədəni abidələrin qorunması üçün xüsusi mandatə sahib olan UNESCO bu günlərdə Ermənistana xüsusi və səlahiyyətli müfəttişlər qrupu göndərəcəkdir ki, həmin bu qrup qədim Azərbaycan torpaqları olan Zəngəzur, Göykə Bətdigar Türk nailərlərində qurulmuş Süyün Ermənistan Respublikasında tarixan etdin Azərbaycan türklərinə aid olan qədim abidələrlə bu uzun illər ərzində ermənlərin necə davrandığını təftiş etsin. Təsəvvür eləyə bilirsiniz. Sizə onu da gərək deyəm ki, bu fakt Azərbaycan üçün perpetuum mobilenin geriə çevrilməsi faktı kimi gözlənilməs xəbəridir. Yəni ki, çərx fələyin dayanıb geriə hərəkət eləməsi qədərdir. Nəhayət ki, artıq üç əsrin ərzində dünyanın gözü qabağında bilərək də məhv edilən bir mədəniyyətə nisabatına aparacaq bir Avropa təsisatı yaradılır. Və həmin bu təsisat dünyaya nəhayət ki, həqiqəti demək üzrədir. Mən ona inanmaq istəyirəm ki, Günəşkanın təftiş komissiyasının üzvləri daha yalan danışmazlar. Hər bacının qulağından bir sirr qasmazlar. Çünki bu səfəri izləyəcək real siyasi iradə və bizim tarixçilərin onlara təqdim etdikləri əla hözrət faktlar var. UNESCO-nun Yerevan-a təftiş eləməyə getməsi razılığı Azərbaycan, Ermənistan, Fransa və Avropa İttifaqı liderlərinin dörd tərəfli görüşündə əldə edilib. Tərəflər UNESCO missiyasının hər iki ölkədə inspeksiya aparmasına razılıq veriblər. Xub. Mən bilmirəm Ermənistan Azərbaycan ərazilərində hansı tarixi abidələri özününkü bilir. Mən onu dəqiq görürəm ki, qədim Alban mədəniyyətimiz daxil Qərbi Azərbaycanda zaman-zaman dağıdılmış abidələrimizin tam siyasə, ən azı milli şuurumuzda, yaddaşımızda qorunmaqdadır. Artıq heç kəsdən gizlin deyil ki, Ermənlər Süyuni dövlətlərinə sahibləndikdən və xüsusilə SSR-ə daxıldıqdan sonra Qərbi Azərbaycan da biricə dənəd də olsun Azərbaycanlı izi saxlamağa çalışıblar. UNESCO görəsən bu tarixi faktları da araşdıracaq mı? UNESCO-nun təftiş missiyası Ermərisən ərazilərində görəsən hansı üsullarla təftiş etməyi planlaşdırır? Ancaq gözlə görünən abidələr təftiş olunacaq. Fars adına çıxılanlar bəs nə olacaq? Yerlilə yeksan olmuş tarixi abidələrin siyasətə də nəzərə alınacaq mı? Ermənlər müstəqilliklərini Azərbaycanlara aid olan qədim mədəniyyətin tamamilə məhv olunması kimi başa düşüb deyəsən. Sonuncu Azərbaycanlı sakin Ermənistandan qovulduqdan sonra azad nəfəs almış Erməndlik layihəsi öz ərazilərində bizə aid olan bircə dənə də olsun tarixi abidə saxlamamaq qərarına gəlib. Eyni zamanda min illik toponimlər dəyişdirilib, Azərbaycan abidələri Erməni abidələri kimi təqdim olunmağa başlayıb. Bunu eləyə bilməyəndə isə bu abidələr yer üzündən silinibler. Statistikə nəzər salaq. Müasir Ermənistan ərazisində 300 məscid yer üzündən tamamilə silinib, 500-dən artıq Azərbaycanlı qəbristanlığının yerində kəndlər, şəhərlər salınıb. Yer üzündə ölüllərlə bu miqyasda vuruşan ikinci belə bir xalqa rast gəlmək axtarsam belə mümkün deyil. 17-ci əsra aid Sərdarxan sarayını, 18-ci əsra aid Abbas Mirzə məscidini, Göymək çidi, Həsənəli bəy hamamını, Səlim, Təlin, Afşar kervansaralarını Ermənlilər söküblər. Eyni zamanda təmir elayıb Fars mədəniyyəti adı ilə bölgəyə təqdim elayıb İrandan bunun əvəzində hələ pul da alıblar. 1949-cu ildə qəbul edilmiş Cenevrə konvensiyasını, 1954 və 1970-ci illərdə qəbul edilmiş məlum UNESCO sənədlərinin qadağasını kobud şəkildə pozmuş Ermənistan uzun illər Azərbaycanın haqq səsini dünya çapında boğmağa bacarırdı. Çünki özünü qalib sayırdı və Avropadan dəstəyi vardı. Lakin bu dəfə bu sahələrində buzları əridi cənablar. Çünki qalib bizik. Bizik. Bütün bu illər ərzində Ermənistan beynəlxalq qurumlara o cümlədən də UNESCO-nu öz ərazisinə sadəcə buraxmırdı. Buna gücünü çatırdı. Onlar əlbəttə ki, bir gün işin üstünün açılacağından it kimi qorxurdular. Amma bu dəfə qəriya yol yoxdur. İt də olsan budur, qurt da olsan budur, erməni də olsan bax budur. Çünki bölgənin sahibi, xüsusi ilə söz sahibi, siyasi iradə sahibi artıq Azərbaycan dövlətidir. Onun əskəridir, onun diplomatiyasıdır və Brüsseldə əldə olunmuş bu qələbə düşünürəm Azərbaycan zehniyyətinin diplomatik yolda ən böyük qələbəsidir.